Simüyün daxili quruluşu davamlılığı və yüngüllüyü ilə heyranlıq oyadan möcüzədir. Belə ki, sümüklərdəki bu üstün dizayn mühəndislər üçün də ilham mənbəyi olmuşdu. Sümüyün quruluşuna bənzər şəkildə istehsal edilən inşaat texnikaları sayəsində daha davamlı və ucuz başa gələn konstruksiyalar inşa edilmişdi. İnsanların istifadə etdiyi ən möhkəm və rahat materiallardan biri də poladdır. Çünki polad həm möhkəm, həm də elastik maddədir. İndi isə poladla vücudumuzdakı sümüklərin quruluşunu müqayisə edək. Əvvəla, sümüklər bərk poladdan daha möhkəmdir. Üstəlik poladdan 10 dəfə elastikdir. Sümüklər yüngüllük baxımından da poladdan daha üstündür. İnsan skeleti poladla müqayisədə 3 qat daha yüngüldür. Sümüyün quruluşundakı bu yüngüllük və möhkəmlik xüsusiyyətləri həyata əhəmiyyətə malikdir. Çünki sümüklər bu xüsusiyyətlərdən yalnız birinə sahib olsaydılar, məsələn, möhkəm olub, eyni zamanda ağır olsaydılar, skelet insanın daşıya bilməyəcəyi ağırlıqda olardı. Bu ağırlıqdan dolayı insanın hərəkət etmə imkanı azalar, gündəlik həyatı çox məhdudlaşardı. Bir addım atmaq üçün çox böyük güc və enerji sərf etmək məcburiyyətində qalardıq. Üstəlik, içi dolu olan sümüklər daha sərt və kövrək vəziyyətdə olardı. Atılan ilk addımda və sıçramada dərhal çatlayar və ya qırılardı. Bunun əksinə olsaydı, yəni sümüklər yüngül olsa, amma sərt olmasaydı, bu vəziyyətdə bədən indiki formasında ola bilməz, jeli formasında dəridən ibarət olardı. Bu zaman beyin, ürək kimi həyata əhəmiyyət daşıyan bir çox orqan hər an təhlükəyə məruz qalardı. Ancaq bunların heç biri ola bilməz, çünki sümüklər lazımi sərtlikdə və yüngüllükdədir. İnsan bədənindəki sümüklər yerləşdikləri hissəyə görə fərqli xüsusiyyətlərə malikdir. Bütün sümüklər elastikdir və davamlıdır, ancaq bunların nisbəti bir-birindən fərqli şəkildədir. Məsələn, döş qəfəsində ürək və ağciyər kimi orqanları qoruyacaq şəkildə möhkəm və elastik olan sümüklər vardır. Kəllədə isə beyni qoruyan sərt sümüklər mövcuddur. Sümüklərimizdəki bu mükəmməl dizayn bizim rahat yaşamağımızı, çox çətin hərəkətləri asanlıqla və heç bir ağrı hiss etmədən icra etməyimizi təmin edir. Bu, Allahın qüsursuz yaratma sənətinin bir təcəllisidir. Qovulmuş şeytandan Allaha sığınıram. Məgər insan, İlk əvvəl onu heç bir şey deyilkən yaratdığımızı xatırlamırmı?